Terrası məhəlləyə açılan restoran ilk dəfədir görürəm. Bura Xırdalandır. Maşın üçün boş yerin tapılmadığı bu şəhərdə öz parkinq yeri olan restoran tapmaq möcüzəyə bərabərdir. Ayrıca kofe köşkü, Bakı çapında ləzzətli suşiləri və sərfəli setlər. Bura mənə görə Xırdalanın ən səviyyəli restoranlarından biridir. Əslində Xırdalan sakinləri manqalda çox olub. Mən isə ad günü olanlara qəşəng bir set göstərim. 10 nəfərlik ad günü setidir. Axırda tort da hədiyyə verilir. Setdə məzələr, salatlar, içkilər, fast food olaraq pizzası, pidesi, iki yerə qoyulan kənd çolpasının sacı, iki taxtada servis edilən kabablar və sonda səbəbkara hədiyyə edilən tort. Bu setin qiyməti 199 manatdır. Servis haqqı da yoxdur. Burada çox dadlı suşi də verirlər. Mən yeyən deyiləm, amma qonaqlarımız çox bəyəndilər. Buranın bax belə Xudmani kofe köşkü də var. Hazırda qəşəng kampaniya da var. Bir stəkan kofe alana bir dənə kruasan pulsuz verilir. Xırdalanda ailənizlə gedə biləcəyiniz ən yaxşı yerlərdən biri kimi buranı yadda saxlayın. Dostlar, kanalıma abunə olmağı və bol-bol şərhlər yazmağı unutmayın. İzlədiyinizə görə təşəkkürlər.